Aziz dostlar, bu şehri Türkiye Prezidenti Recep Tayyip Erdoğan'a ithaf edirəm. Erdoğan, şehrin müellifi və şehri səsləndirən şairə Telli Sənəm Borçalı. Şanlı tarixləri salıb yadına, ruhu suvar olub qeyrət atına, Cahan kitabında Türk'ün adına bir yeni tarihi yazır Erdoğan. Dünyanın resmini tezeden çekir. Savaşta bir zeytun budağı ekir. Mehmetçik emrine kartal tek seçir. Düşmenin qəbrini kazır Erdoğan. Qəlbində imanı açıbdır çiçək, niyyəti gözəldir arzusu göyçək, Türk'ün bayrağını haq bayrağı tək, hünər zirvəsindən asır Erdoğan. Onu salamlayır Afrin yolları, dünyaya örnəkdir qeyrəti arı, İslam dünyasının tək bayraqları, Haqqın döyüşündə hazır Erdoğan. Cahanın həqiqət tərəzisində Türk türklük qazanır onun səsində, Haqqı sevənləri yer kürəsində, Qardaş tək bağrına basır Erdoğan.